Dekabrın 16-sında Naxçıvan Dövlət Universitetinin təşkilatçılığı Türkiyənin bir sıra qabaqcıl universitet və texnoparklarının tərəfdaşlığı ilə texnoparkların təhsildə və iqtisadi inkişafda rolu mövzusunda 3-cü beynəlxalq simpoziumun açılışı olub. Simpoziumun məqsədi texnoparkların müasir təhsil sistemində və iqtisadi inkişafda rolunu elmi əsaslarla müzakirə etmək, beynəlxalq təcrübəni bölüşmək və yeni əməkdaşlıq imkanlarını dəyərləndirməkdir. Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev açılış nitqində bildirib ki, Azərbaycan Respublikası Prezidentinin Texnologiyalar Parkı haqqında nümunəvi əsasnamənin təsdiq edilməsi barədə fərmanı bu sahədə dövlət siyasətinin əsas çərçivəsini müəyyən edib. Rektor qeyd edib ki, texnoparklar dünya universitetlərində geniş tətbiq olunsa da, Azərbaycan ali təhsil sistemi üçün yeni və strateji əhəmiyyət daşıyan istiqamətdir. Bu baxımdan beynəlxalq təcrübənin öyrənilməsi prioritet hesab olunur. Elbrus İsayev vurğulayıb ki, Naxçıvan Dövlət Universiteti xüsusilə qardaş Türkiyənin aparıcı universitetlərindən texnopark təcrübəsini öyrənir. Bu məqsədlə qarşılıqlı səfərlər həyata keçirilib və nüfuzlu texnologiyalar parklarının fəaliyyəti ilə yerində tanışlıq olub. Rektor bildirib ki, universitetdə 4 hektar ərazidə texnologiyalar parkının yaradılması istiqamətində işlərə başlanılıb, layihələndirmə mərhələsi başa çatıb. Rektor əlavə edib ki, universitet ərazisində fəaliyyət göstərən innovasiya mərkəzi yeni innovatorların yetişməsi və texnoparkın fəaliyyətinə mühüm dəstək rolunu oynayacaq. Simpoziumda çıxış edən Türkiyə Cumhuriyyətinin İstanbul Universiteti İqtisad Fakültəsinin dekanı Professor Mahmud Cüneyt Yenigün universitetlərin dövlət, sənaye və iqtisadiyyat arasında əsas əlaqələndirici rol oynadığını bildirib. Professor texnoparkların elmi tədqiqat nəticələrinin praktik tətbiqə və iqtisadi dəyərə çevrilməsində mühüm mexanizm olduğunu qeyd edib. İstanbul Universiteti Cərrahpaşanın professoru Tulin Öztürk tibb sahəsində texnoparkların roluna toxunaraq bu istiqamətdə aparılan elmi araşdırmaların innovativ məhsulların yaranmasına imkan verdiyini vurğulayıb. Tədbirdə həmçinin Naxçıvan Dövlət Universitetinin İqtisadiyyat və İdarəetmə Fakültəsinin dekanı Əşrəf Ələkbərov, Düzce Universitetinin dosenti Özkan Şahin, Harran Universitetinin dosenti Hasan Bardaqçı, Azərbaycan Turizm və Menecment Universitetinin dosenti Vüqar Nəzərov, Tubitak Martek Texnoparkının direktor müavini Deniz Yayla, Entertech İstanbul Texnoparkının direktoru Muhammed Kasapoğlu, Düzce Texnoparkının direktoru Professor Resul Kara və Zonguldak Texnoparkının direktoru Ferdi Kesikoğlu'nun çıxışları dinlənilib. Artıq 3 ildir ki, Naxçıvan Dövlət Universiteti günümüzün ali təhsil müəssisələrinə vacib olan bir mövzusu ətrafında beynəlxalq tədbir keçirir. Bu texnoparkların təhsildə və iqtisadi inkişafda rolu ilə bağlıdır. Bilirsiniz ki, universitet sənaye əməkdaşlığı üçün texnoparkların mövcudluğu və onun fəaliyyəti ən əlverişli, ən təcrübəli bir seçimdir. Ona görə də dünya təcrübəsində olduğu kimi biz də Naxçıvan Dövlət Universitetində universitet sənaye və hökumət əməkdaşlığının bu modelinin inkişaf elətdirmək üçün hər il Naxçıvan Dövlət Universitetinin ev sahibliyində beynəlxalq simpozium keçiririk. Texnoparkların inkişafı Naxçıvan Dövlət Universitetinin strateji hədəfidir. Buna görə də universitetimizdəki kampusun 4 hektarı təxminən yeni texnopark binalarının inşası üçün nəzərdə tutulubdur və bu inşa 2021-ci ildən başlayıb. 2021-ci ildən başlayan texnopark binaların və laboratoriyalarının 2026-cı ildə tamamlanması planlaşdırılır. Texnoparkların universitetlərdəki fəaliyyəti və universitet sənaye əməkdaşlığındakı rolu ilə bağlı biz kadr hazırlığı işlərinə diqqət artırmışıq. Cənab Prezidentin qarşımıza qoyduğu bu vəzifələrin icrasında aldığımız dəstək bizi gələcəkdə daha böyük layihələr icra etməyə sövq eləyir. Bilirsiniz ki, qeyri-neft sektorunun inkişafında bizim ölkə başçısının müəyyənləşdirdiyi əsas strateji hədəf elm tutumlu iqtisadiyyatın inkişafıdır. Elm tutumlu iqtisadiyyat öz-özlüyündə universitet sənaye əməkdaşlığı ilə bərabər bir ifadədir və bunun üçün universitetlər çox böyük bir məsuliyyət üstləniblər, öz öhdələrinə götürüblər. Akademisyen kendisini geliştirecek, eski bilgiyle kalmayacak, yeni bilgiden kopmayacak. Yoksa yeni buluşlar bulmak zorunda ki geleceğin, yarınımız olan gençlere yeni bilgiler öğretebilsin. Bunlar ancak teknoparklarda proje üreterek, yeni bilgiler üreterek, yeni bilgileri hoca, profesör de öğrenerek üniversitede öğrenciler öğretmesi lazım. Çocukların hayalleri, startuplar, artık yeni program yazılımcıları. Bu manada Naxçıvan Devlet Üniversitesi de çok büyük bir misyon üstlendi. Bütün dünyaya baktı. Sayın Rektörümüz çok vizyon sahibi, ufuk sahibi. Dünyaya bakıyor, her tarafı geziyor, dolaşıyor ve bütün bunların teknoparklarda olduğunu da gördü. İşte Naxçıvan Devlet Üniversitesi de bu misyonu üstlendi. Hem gerek
yalnız Nahçıvan'ın değil, esasında Azerbaycan'ın, esasında bütün bölgenin de hem ekonomik kalkınması hem gençlerin yolunun açılması için en önemli belki de adım taşlarından birinin Teknopark'ın kurulması gerektiğini misyon olarak Nahçıvan Devlet Üniversitesi planladı ve çok yakında, uzun zamandır bunun üzerinde çalışıyor. Bu yüzden Nahçıvan Devlet Üniversitesi'ni de ayrıca bu atılımlarından dolayı kutluyor. Tebriklerimi ve teşekkürlerimi iletiyorum efendim. Simpozium öz işini bölmə iclasları ilə davam etdirib. 5 salonda 15 panel üzrə 150-dən çox elmi məruzə təqdim olunub. Tədbirdə onu xarici ölkədən olmaqla 30-a yaxın elm və təhsil müəssisəsinin nümayəndələri iştirak edib. Panel müzakirələrində texnoparkların iqtisadi səmərəliliyi, universitet sənaye əməkdaşlığının gücləndirilməsi, tətbiqi tədqiqatların kommersiyalaşdırılması, iqtisadiyyat, mühəndislik, informasiya texnologiyaları və tibb ixtisasları üzrə praktiki bacarıqların formalaşdırılması məsələləri ətrafında fikir mübadiləsi aparılıb. 2 gün davam edəcək simpoziumda məruzəçilərə sertifikatların təqdim olunması nəzərdə tutulur. Fəxriyə Səyyadova, Musa Süleymanov, Əkbər Vəliyev, NDO xəbər.